Qardaş Türkiyədə zəlzələ baş verən ilk gündən Sumqayıt şəhərində geniş yardım kampaniyası başlanılıb. Hal-hazırda bu kampaniya davam etdirilir. Bugün Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən güclü zəlzələ nəticəsində zərər çəkənlərə növbəti yardım göndərilir. Məlumat üçün bildirmək istəyirəm ki, şəhər icra hakimiyyəti 22 ədəd modul tipli hərtərəfli şəraiti olan konteyner evlərin zəlzələ bölgəsinə göndərilməsi nəzərdə tutur. Belə evlərin 4 ədədi bir neçə gün bundan əvvəl və 230 min manatlıq humanitar yardım Türkiyəyə yola salınıb və bildirmək istəyirəm ki, artıq göndərilən humanitar yardım təyinatı üzrə yerinə çatdırılmışdır. Bugün isə belə modul tipli konteyner evlərin 4 ədədi və 175 min manatlıq humanitar yardım birbaşa Sumqayıt şəhərindən Türkiyəyə yola salınır. Bir həftə ərzində növbəti 14 ədəd belə modul tipli hərtərəfli şəraiti olan ən azı 8-10 nəfər insanın yaşaması üçün nəzərdə tutan belə evlərin və 380 min manatlıq növbəti yardımın Türkiyəyə yola salınması nəzərdə tutulub.